cinsiyyət dəyişdirilməsinin qanuni yaşı 18-dən 16-ya endirildi. Qanun İsveç parlamenti tərəfindən 234 səslə təsdiqlənib. 1972-ci ildə cinsiyyətin dəyişdirilməsini qanuniləşdirilən ilk ölkə olan İsveçdə sözü gedən yeni qanun gərgin müzakirələrə səbəb olub. Qanunun bəzi tərəfdarları bunun əhəmiyyətli fərq yaradacağını iddia etsə də, əleyhinə çıxanlar daha çox araşdırma tələb edib. Yeni qanunla hüquqi cinsin dəyişdirilməsi prosesi də asanlaşacaq. Hal-hazırda İsveçlilər qanuni olaraq cinsin dəyişdirilməzdən əvvəl həkimlər tərəfindən gender disforiyası diaqnozuna qoymalıdır. Gender disforiyası cinsiyyətin mövcud cinslə eyni olmadığı zaman yaşanan psixoloji narahatlıq kimi müəyyən edilir. Ancaq 2025-ci ilin iyulunda qüvvəyə minəcək bu yeni qanunla proses daha sadə olacaq. Milli Səhiyyə Şurasının təsdiqinə əlavə olaraq bu prosesə başlamaq üçün həkim və ya psixoloqla sadəcə bir qısa seans kifayət edəcək. Həmçinin 16 yaşından etibarən şəxsin cinsini qanuni olaraq dəyişməsi mümkün olacaq. Bununla belə, 18 yaşdan kiçik insanlar valideynlərin, qəyyumların, həkimin və Milli Səhiyyə Şurasının təsdiqinə ehtiyac duyacaq. Parkda uşaqlara siçan dərmanı verən qadın polislər tərəfindən saxlanılıb. Özünün hazırladığı şirniyyata zəhər qatan bu qadın onu tanımadığı uşaqlara paylayırmış. Hadisə Rusiyanın Pridnestrovye vilayətində mərkəzi parkda baş verib. Bir valideyni 2 yaşlı uşağının yediyi keksdən gələn kəskin qoxu narahat edib. Uşağın əlində olan şirniyyatdan gələn qoxunu hiss edən ana həyəcan təbliş alıb. Keksi kimdən aldığını göstərən uşaq sayəsində qadın saxlanılıb. Onun torbasından kekslərlə birgə bir paketdə siçan dərmanı çıxıb. Keksdən dişləyən uşaq isə xəstəxanaya çatdırılıb, onun siçan dərmanından zəhərləndiyi güman olunur. Hörmətli valideynlər, uşaqlarınıza tanımadıqları insanlardan heç nə almamağı öyrədin. Bu, onların sağlamlığı üçün çox vacibdir. Hipnozla siqareti tərgitmək mümkündür. Türkiyə tütünə bu cür yox deyir. Tokat Universiteti Rəhbərlik və Psixoloji Məsləhət Bölümü müəllimi Dosent Doktor Əhməd Ərdəm hipnozla siqareti tərgitməyin mümkün olduğunu və hipnozun əslində beynimizin bizim üçün yaratdığı yeni bir reallıq vəziyyəti olduğunu qeyd edib. Hipnozun latınca mənası yuxu olsa da, tam olaraq yuxu vəziyyəti deyil, əksinə şuurun daha yüksək səviyyədə fokuslaşmasıdır, deyə doktor bildirib. Diş çəkdirməkdən qorxanlar, ürək və ağrı ilə bağlı psixoloji problemlər yaşayanlar, iynədən çəkinənlər hipnozla bütün bunlardan qurtula bilər, deyə həkim əlavə edib. Əhməd Ərdəm qeyd edib ki, hipnoz cinsi müalicələrdə, kəkələmədə də effektiv istifadə olunur. Doktor həmçinin əlavə edib ki, hipnozun insanları filmlərdəki kimi istəmədikləri bir şey etməyə məcbur etmək gücü yoxdur. Bütün dərmanların orqanizmə müəyyən ziyanı var. Onların bir-birindən fərqlənməsi üçün rəngləndirici maddələr vurulur və ya forma fərqləri olur. Bu sözləri Baku City Hospitalın uroloq-androloqu Mir Hikmət Qiyasov, Xəzər 103 FM və Səhiyyə TV-nin birgə layihəsi olan radioterapiya verilişində qonaq olarkən deyib. Təbi olmayan hər bir şeyin, hətta təbi şeylərin belə bir orqana ziyanı olduğu kimi digərinə xeyri var. Sadəcə optimal olanı seçməliyik. Bu gün əgər antibakterial müalicəni kəskin prostatitdə verməliksə, bu zaman biz xəstəni itirərik. Yəni, həyatla sağlamlıq arasında biz nə edirik? Əgər bilmək istəyirsə, biraz daha bu mövzunu açım. Kəskin prostatitdə olarkən biz sidinin umanazindən başqa, həm də sidinin kultivasiyasını həyata keçiririk. Yəni, oradakı sidiyi götürüb, xüsusi qidalı mühitə əkilir. Onu biz eləmirik, laboratoriyada icra edirlər. Nə verir o bizə? Kultivasiyadır bu prosesin adı. Xalqa açıq olmaq üçün əslində əkilmə deyirik. Bir çox həkimlər buna əkilmə deyirlər. Bu, bəd xoş xassəli əkilmə deyil, mikrobun əkilməsidir. Bizə nə verir? Təqribən 3-4 gün sonra bizə bir məlumat verir. Buradakı mikrob nədir? Yəni, hansı ailədəndir? Bəli. Nə qədər miqdardadır və ən tez hansı antibiotikdən ölər? Çünki bizim başladığımız ilkin müalicə empirik və geniş tərkibli antibiotiklərdir ki, xəstə əkilmənin cavabı bizə gələnə qədər daha da pisləşməsin və həyatı təhlükə olmasın. Həmçinin həkim antibiotik dozasının laboratoriya vasitəsi ilə müəyyən edildiyini, hətta seçim üçün bir neçə növünün olduğunu da bildirib. Bundan əlavə olaraq, antibiotiklərin həkim nəzarəti olmadan vurulmağı həyat üçün təhlükəlidir.
Həkimlər itin dişlədiyi 4 yaşlı uşağın üzünü möcüzəvi şəkildə bərpa edib. Məlum olub ki, it uşağa hücum edərək onun yanaqlarını, burnunu və üst dodağını qoparıb. Oğlan təcili olaraq xəstəxanaya çatdırılıb. Rusiyada xəstənin dişlənmiş üzü ayrı-ayrılıqda məhlul qabda xəstəxanaya çatdırılıb. Vəziyyətin ağır olmasına baxmayaraq, Rusiyanın Krasnodarlı plastik cərrahı Aleksey Dikarev 12 saatlıq unikal replantasiya əməliyyatını həyata keçirib. Hazırda uşağın vəziyyəti stabildir. Cərrahın sözlərinə görə, belə bir əməliyyat Rusiyada heç vaxt həyata keçirilməyib. Əgər replantasiya əməliyyatı olmasaydı, uşağın burnunu və ağzını bərpa etmək üçün ən azı 20 fərqli əməliyyat lazım olacaqdı, deyə həkimlər bildirib. Hamiləlik dövründə onurğanın əyriliklərinin artması səbəbindən qadının boyu kiçilir və bu təbii prosesdir. Bunu rusiyalı həkim osteopat Dmitri Simkin açıqlayıb. Həkim prosesi belə izah eləyir. Qadının bətnindəki uşaq daim böyüyür və onu kifayət qədər yerlə təmin etmək üçün qadın istər-istəməz belini əymək məcburiyyətindədir. Vaxt keçdikcə əyilmə artır, baş və boyun qabağı əyilir. Orta hesabla hamiləlikdə ananın boyu 1 sm-dən 2 sm-ə qədər qısalır. Osteopat əlavə edib ki, sağlam qadınlarda doğuşdan sonra əvvəlki boy öz-özünə qayıdır. Ancaq bunun baş vermədiyi hallarda olur.